Son həftədə gedən prosesləri iki kəlmə ilə qısaca belə çatdırmaq olar. Qarabağ mübahisəsindən Qara Göl mübahisəsinə, hardan hara. Bu iki toponimin müqayisəsi yarım ildə atılan addımların qısa məğzini əks etdirir, amma bu fonda çox maraqlı görünən bəzi suallar da var. Niyə israrla tələb etsələr də Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı ermənilərə heç bir dəstək vermədi, qərb isə əksinə? Olcas Süleymanova verilən şərəf ordeni əsla siyasi məsələ olmasa da, niyə bu əsnada həm də siyasi məsələ idi? Zəngəzur dəhlizində hansı geosiyasi maraqlar dolaşıb və onlar necə çözüləcəklər? Həyat maraqlı və qəribədir. Yarım il əvvələ qədər biz Qarabağ problemindən danışırdıqsa, indi ermənilər Qara Göl problemindən danışırlar. Daha doğrusu, danışmırlar, bağırırlar, yaxalarını cırırlar, bütün dünyaya car çəkirlər. Üzv olduqları Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının məsələyə qarışmasını istəyirlər. İddia edirlər ki, Azərbaycan onların ərazisinə daxil olub. Hərçənd belə olmasa da, nə gizlədim, bunu eşitmək son dərəcə ləzzətlidir. Necə yəni belə olmasa da? Onda bəs necədir? Axı Facebookda hamı yazır ki, Azərbaycan 3 kilometr Ermənistanın ərazisinə daxil olub. Onda yalan yazırlar, hə? Nə olar, bugün Facebookdan danışmayaqda, son vaxtlar oradakı mövzular və trendlər məndə bronxial allergiya yaradır. Hamı ittiham eləməyə adam axtarır və təbii ki, axtaran tapar. Bu sosial şəbəkə kütlə sözünün pis mənada sinoniminə çevrilib. Qaragöl məsələsində də belə oldu. Təbii, sən yazsan ki, Azərbaycan 3,5 kilometr Ermənistan ərazisinə daxil olub, bu reaksiya doğuracaq. Sosial şəbəkədə isə hamıya nə lazımdır? Reaksiya. İki gündür sosial şəbəkədə qısnanan millət vəkili Etibar Əliyev də bunu demək istəmişdi. Əvvəllər belə bir fikir var idi ki, sən Facebookda varsansa, ictimai siyasi proseslərdə də varsan, yoxsansa, yoxsan. İndi məsələ biraz da dərinləşib. Sən Facebookda reaksiyalara səbəb ola bilirsənsə, varsan. Reaksiya doğura bilmirsənsə, yoxsan. Bir dəqiqə saxla. Facebook-u ortaya niyə qatdın, hə? Bunun Qara Görəl nə dəxli var? Dəxli var. Həmin o reaksiya doğurmaq ehtirası insanları sən dediyin kimi paylaşımlara sövq eləyirdi ki, güya Azərbaycan Ermənistanın ərazisinə girib. Onlar bunu erməni resurslarından götürüb paylaşmaqla əslində erməni təbliğatına xidmət etmiş olurlar. Amma təəssüf ki, sosial şəbəkə iştirakçısı üçün əsas bu deyil, əsas odur ki, reaksiya olsun. Gerçəklik isə budur ki, Qaragöl Laçın rayonunun Ermənistanla sərhədində yerləşir. O Laçının ki, keçən il bu vaxt biz onun işğalının 28-ci il dönümünü qeyd edirdik. Bugün isə Laçın Ermənistanın kapitulyasiyasının sübutlarından biridir. Çünki hansısa ərazini döyüşsüz qaytarmaqla razılaşmaq, binayı qədimdən uduzan tərəfin aman istəməsi kimi qəbul olunur. Yarım ildir ki, Ay Laçın mahnısı janrını dəyişərək həsrət nəğməsindən sevgi şərqisinə dönüb. Amma Laçını dinməz-söyləməz qaytaran ermənilər onun bir nöqtəsində cığallıq eləmək fikrinə düşüblər. Hərçənd cığallıqları da aşağı-yuxarı ilə döyüşməkləri kimidir. Yəni, ona buna zəng vurmaqla, başqasını köməyə çağırmaqla ən maraqlısı da elə bu zaman başladı. Texniki olaraq Qara Göl ətrafında baş verənlər demarkasiya prosesidir. Amma həmin texniki məsələlərin üzərində çox maraqlı siyasi, hətta geosiyasi oyunlar getdi ki, onların da alt qatında maraqlı mətləblər yatır. Texniki, hər iki tərəfdən bu boyda təlimlər keçirilirsə, belə texniki məsələ olar. Hadisələrin gərginliyini artıran Qaragöl məsələsini məhz həmin hərbi təlimlərlə eyni vaxtda düşməsi oldu. Ümumiyyətlə, belə geniş miqyaslı hərbi təlimlər hər zaman özündə bir siyasi mesaj da daşıyır. Təlimlərin detalları isə həmin mesajın xarakterini müəyyən edir. Məsələn, Azərbaycan ordusunun təliminin məqsədi pilotsuz uçan aparatların, o cümlədən də bayraqların iştirakı ilə antiterror əməliyyatı keçirmək idi. Sadə dilə çevrəndə bu elə iti qovan əməliyyatının məşqi deməkdir. Üstəlik, ortada mübahisə ola-ola hər iki tərəf təlim keçirirsə, vəziyyət daha da dramatikləşir. Digər tərəfdən, Rusiya sülh məramlarının rəhbəri Rüstəm Muradovun rotasiyası da bununla eyni vaxtda düşdü. Ermənistan düz bir həftədir ki, Rusiyanı və KTMT-ni məsələyə müdaxilə etməyə səsləsə də onların hər ikisi praktik olaraq qarışmamaq mövqeyini seçiblər. Rusiyanın həm Xarici İşlər Naziri
Az öncə Yerevanda və Bakıda səfərdə olmuş Sergey Lavrov, həm də Prezident Putinin sözcüsü Dmitri Peskov təxminən bu mövzuda son dərəcə sakit və təmkinli bəyanatlar verdilər ki, hövsələli olun, emosiyaları qızışdırmağa ehtiyac yoxdur. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatına gəlincə, onun üzvlərindən biri olan Qazaxıstanın prezidenti, Paşinyanın telefonda şikayətləndiyi Kasım Jomart Tokayevi ad günü münasibəti ilə təbrik eləyərkən İlham Əliyev bildirdi ki, hazırda Ermənistan tərəfi sərhədin dəqiqləşdirilməsi prosesində qeyri-adekvat reaksiya nümayiş etdirir. Ermənistanın bununla bağlı kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına müraciət etməsi məsələnin beynəlmiləşdirilməsi cəhdindən başqa bir şey deyil və bu tamamilə əsassızdır. Sərhəddə hər hansı bir toqquşma baş verməyib, vəziyyət sabitdir, danışıqlar davam etdirilir. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının ikinci böyük dövlətinin prezidenti ilə telefon danışığı zamanı bu sözlərin deyilməsi həmin quruma həyəcanlı və başı lovlu müraciət ünvanlayan Ermənistanla açıq-aşkar diplomatik məzələnmə idi. Demək lazımdır ki, dövlət başçımız bunu çox virtuozcasını eləyir. Ardınca isə Olcas Süleymanov Azərbaycanla Qazaxıstan arasında mədəni əlaqələrin inkişafına verdiyi töhfələrə görə şərəf ordeni ilə təltif edildi. Buna formal səbəb var idi. Mayın 18-i Türk dünyasının böyük oğlunun 85 yaşı tamam olurdu. Amma indiki məqamda həmin təltif istər-istəməz siyasi məzmunda daşımalı idi və daşıyırdı da. Çünki Paşinyanın Kasım Jomart Tokayevə zəng vurub mədəd ummasından, kömək istəməsindən 2 gün sonra Olcas Süleymanova şərəf ordeni verilirsə, bu hətta siyasi olmasa belə siyasi hadisədir. Olcas Süleymanov təkcə ictimai siyasi xadim, yazıcı, şair deyil, həm də bir Azərbaycan sevdalısı və müasir dövrdə Türkün özünü dərkində böyük rol oynamış müəllifdir. Kimdən soruşsanız ki, Olcas Süleymanovu daha çox nəyə görə tanıyırsınız, cavabı az ya olacaq. Bu, Türk xalqlarının oyanışında bir mərhələ rolunu oynamış kitabdır. Amma siyasi əhəmiyyəti təkcə bunda deyil. Həmin kitabda Olcas Süleymanov Rusların 11-12-ci əsrlərə aid məşhur İqır Polku dastanı tarixi ədəbi əsərini türkçülük nöqteyi nəzərindən təhlil eləyir və orada Türk-Slaviyan bağlılığının, qohumluğunun da demək olar, izlərini axtarır, böyük uğurla tapır da. Hətta dastanın leksik təhlilindən belə nəticəyə gəlir ki, vaxtı ilə Slaviyan Türk iki dilliyi dövrü də olub. Göstərir ki, İqır Svetoslaviç Türk qıpçaq qadının oğlu olub, Rus şəhərlərinin anası Kiyevin əsasını isə Xəzərlər qoyublar. Gəlin cənab Süleymanovun dastanın orijinal versiyasında tapdığı bu çox maraqlı misralara nəzər yetirək. Yəni, gecə onu tufanın iniltisi ilə qarşıladı, quşlar oyandı, heyvanların civiltisi qalxdı, div ağacın başında nərə çəkdi. Baxın, ağacda oturan div bu Azərbaycanda geniş mənada isə Türk ellərində nənə-baba nağıllarına qulaq asmış, istənilən insana tanış obrazdır. Məlik Məmməd nağılına mən də qulaq asmışam, amma orada div ağacda oturmur, Məlik Məmməd oturur. Div necə ağaçda otura bilər? Budaqlar sınar axı, xahiş eləyirəm, nağıl danışma, keç mətləbə. Div, obraz olaraq Türk mifologiyasında qaranlıq qüvvələrin simvoludur. Cırtdandan tutmuş Məlik Məmmədə qədər divə qalib gələn bütün obrazlar əslində təmsili olaraq şər qüvvəni yenmiş sayılırlar. Düzdür, bu obrazı Avesta ilə bağlayanlar da var, amma təbii ki, mifologiya yazılı abidədən daha qədimdir. Mövzumuz bu deyil, sadəcə qısaca onu deyim ki, Olcas Süleymanov Slavyanların türklərlə yaxın bağlılığını göstərmiş və əsaslandırmış fikir adamıdır və Ermənistanın əsasən türk-slavyan ölkələrindən ibarət kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından yardım istədiyi bir vaxtda türk-slavyan yaxınlığının carçısı olan bu böyük yazarın mükafatlandırılması son dərəcə incə siyasi diplomatik eyham daşıyırdı. Hətta məqsəd bu olmasa da daşıyırdı. Böyük siyasəti maraqlı eləyən zaten məhz belə xırda incəliklərdir. Biz göstərdik ki, ermənilərin KTMT üzvü deyib Azərbaycana qarşı kökləmək üçün üz tutduğu, yardım istədiyi Qazaxıstanın ən böyük oğullarından biri mən Azərbaycanı özümə ikinci vətən bilirəm deyən Türk-Azərbaycan ruhunun translatorudur. Digər üzvünə gəlincə, onun da nümayəndələri Bakıdaydılar. Ermənilərin ciddi cəhdlə nizamnaməsinin 4-cü bəndini əsas tutaraq gəlib bizi Azərbaycandan müdafiə edin tələbi ilə üst tutduqları kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının
Digər üzvü Belarusun Müdafiə Naziri Viktor Xrenin məhz elə həmin bəyanatlar səslənən vaxt İlham Əliyevin qabulundaydı. Yəni ermənilər deyirdi bizə dəstək olun, Belaruslar da cavab verdi ki, alın sizə, Xrenin. Bəli, qısa desək təxminən elə. Maraqlıdır ki, elə bu vaxtlarda Paşinyan Lukaşenko ilə də sərhəddəki insidentlə bağlı danışmışdı, amma səfər zamanı məlum oldu ki, ölkələrimiz arasında hərbi texniki əməkdaşlıq daha da inkişaf etdiriləcək. Üstəlik, mən Belarus şirkətlərini Azərbaycanın işğaldan azad olunmuş ərazilərinin bərpasında iştiraka dəvət etmişəm. Bir qədər sonra mən sizə həmin ərazilərdən çəkilmiş fotoşəkilləri göstərirəm. Onlar 30 ilə yaxın işğala məruz qalmış torpağımızda törədilmiş vandalizmin və dağıntıların səviyyəsini əyani şəkildə göstərir. Mənim bildiyimə görə artıq bu məsələlərdə iştirak etməyə maraq var. Maraqlı mənzərə alınır. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Ermənistandan başqa 5 üzvü var. Rusiya praktik olaraq tərəfləri təmkinli olmağa, emosiyaları coşdurmamağa səsləməklə kifayətləndi. Qazaxıstanla aramızdakı əsl dost-qardaş iltifatından bayaq danışdıq. Belarus ermənilərə öz xreninini göstərdi. Yüksək səviyyədə səfərlər mübadiləsi həmişə onu göstərir ki, bizim qarşılıqlı fəaliyyətimiz və əməkdaşlığımız yaxşıdır, gözəldir. Bizim dövlətimizin başçısı demişkən, Azərbaycan, Belarusun şəxsində Mərkəzi Avropada özünə etibarlı dayaq. Belarus isə Azərbaycanın şəxsində Qafqazda etibarlı dost tapıb. Prezidentin dediyi kimi, bizim parlaq əməkdaşlığımız var. Deyə bilərəm ki, o buna görə çox fəxr edir. Azərbaycan bizim ənənəvi dostumuz və müttəfiqimizdir. Həm regional, həm də beynəlxalq siyasi aləmdə həmişə mühüm rol oynayıb. Qalır Qırğızıstanla Tacikistan ki, əgər onlar da reaksiya versələr, yəqin cavabları çox fərqlənməyəcəkdi. Bütün bunlar isə Yerevana son dərəcə ciddi dərs olmalıdır ki, Azərbaycanla münasibətlərdə Kollektiv Təhlükəsizlik Müqabiləsi Təşkilatından siyasi yaxud geosiyasi alət kimi yararlanmaq alınmayacaq. Bu qurum əgər bir alətdirsə də, Ermənistanın aləti deyil. Onu ancaq yaradan tərəf öz maraqları üçün işlədə bilər. Amma maraqlısı odur ki, ermənilərin istədikləri və umduqları reaksiyalar tamam başqa tərəfdən gəldi. Fransa və Amerika Birləşmiş Ştatlarından. Hərçənd ABŞ prezidentinin milli təhlükəsizlik məsələləri üzrə müşaviri Jack Sullivanın Azərbaycanın dövlət başçısı İlham Əliyevə zəngi ilə bağlı yayılmış rəsmi məlumatda erməniləri məmnun edə biləcəyi heç nə yoxdur. Nəyə görəsə ermənilər bunu özlərinin marağına uyğun hadisə kimi qələmə verməyə çalışırdılar. Fake xəbərlər erməni informasiya məkanının adi mövcudluq forması olduğundan bunu anlamaq çətin deyil. Amma bütün hallarda bu zəng qərbin əslində diqqət göstərməli olmadığı bir məsələyə lazım olduğundan artıq diqqətinin ifadəsidir. Əsas sual isə həm budur, həm də bu. Niyə Rusiya və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı erməniləri məmnun edəcək heç bir reaksiya vermədilər. Rusların məşhur məsələ ilə desə, şeytan bax burada gizlənib. Zəngəzur dəhlizi Azərbaycan diplomatiyasının o qədər uğurlu tapıntısıdır ki, onun bütün tərəflərini açmaq üçün yəqin ki, bir kitab yazmaq lazım gələrdi. Bunun sadəcə bir nəqliyyat zolağı olmadığı, bəli, aydındır. Azərbaycan üçün siyasi, tarixi, mənəvi və rəmzi əhəmiyyətləri də öz yerində. Türk dünyası üçün daşıdığı simvolik anlamada toxunmuruq. Bütün bunlardan əlavə, Zəngəzur dəhlizi həm də Rusiya ilə Ermənistanın maraqlarının arasına vurulmuş böyük bir çivdir. Daha dərinə getdikcə onları bir-birindən daha çox ayırır. Məsələ ondadır ki, Zəngəzur dəhlizi Çindən Avropaya uzanan kəsə və qısa yol olacaq. Və bu yol hardan keçir? Rusiyanın tam nəzarətində olan Ermənistandan. Rusiya buna geniş mənada İpək yolunun bir hissəsini öz nəzarətinə almaq kimi baxır. Onun üçün də layihə tamamilə Moskvanın marağındadır. Eyni dərəcədə qərbin əsla marağında deyil, çünki onlar əksinə Rusiyadan kənar keçən marşrutlar istəyirlər. Eyni qaydada Zəngəzur dəhlizi hazırda İpək yolu üçün əsas tranzit ölkələrdən olan İranın da marağında deyil. Fəqət diplomatiya nə deməkdir? Ən sadə dillə desək, maraqları uzlaşdırmaq məharəti deyil, elə vəziyyət yaratmaqdır ki, sənin hədəflərinin elə həm də digər tərəfin maraqlarına uyğun olduğunu göstərəsən. Zəngəzur dəhlizi məsələsində Azərbaycan Rusiya ilə maraqlarını mükəmməl uzlaşdırmağa nail olub. Bu, diplomatik zərgər işidir, geosiyasi brilliantın cilalanmasıdır. Ona görə də Ermənistan çox qəliz vəziyyətə düşüb. Bu həftə həmin ölkənin iki rəsmi şəxsi bildirdilər ki, Zəngəzur dəhlizi baş tutmayacaq.
Onlardan biri Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan idi, digər isə... Onu başa düşməyə nə var ki? Paşinyan. Bəli, həmişə ən lazımsız vaxtda ən ağılsız bəyanatları o verir. Maraqlıdır. Yəni, doğrudan bu qədər anlamazdı. Gəl özündən soruşaq. Beləliklə, Vavayeviç xəttdə olmalıdır. Mən əsla şübhə etmirəm ki, bir gün biz ona "Nə oldu Paşinyan, bəs Zəngəzur dəhlizi olmayacaqdı?" ritorikasını da ünvanlayacağıq. Amma hələlik suallarımız başqadır. Nikol Vavayeviç, belə qətli danışmaqda məqsədiniz nədir? Olmaya siz hər dəfə "Nə oldu Paşinyan" sözlərini eşitməkdən ləzzət alırsınız. Hə, mən o sözü uzun müddət eşitməyəndə qaşınıram. Gərək arada kimsə desin ki, sakitləşim. Eybi yox, qaşıyarıq. Zarafatsız Zəngəzur dəhlizi olacaq axı. Niyə elə qətiyyətlə yalan danışırsınız ki, müharibə vaxtı dediyiniz yalanlar bəs eləmədi? Yaxşı, bəs mən nə edim? Nə təklif edirsiniz? Gələn ay seçki olacaq. Hamı dişini qızıyıb. Siz bir yandan Qaragülə gəlirsiniz. Mən heç nə edə bilmirəm. O biri yandan Zəngəzur dəhlizini yaradırsınız. Mən heç nə edə bilmirəm. Sabah mənə kim səs verəcək? Bəlkə onda gəlib mənim yerimə seçkiyə də qatlasınız. Vəziyyət çoxmu rusçadır? O əvvəl idi rusça. Daxili siyasətdə hər şeyi Rusiya həll edirdi. İndi həm də Azərbaycandır. Çünki bizim daxili siyasətimizə Azərbaycan da müdaxilə etməyə başlayıb. Mən lap başımı itirmişəm. Ona görə mi Təhlükəsizlik Şurasının iclasında dediniz ki, Ermənistanda Azərbaycanın nüfuz agentləri var? O nə bəyanatı idi elə? Yox, məsələ o deyil. Azərbaycan atdığı hər addımla mənim seçki qabağı reytingimi aşağı salır. Cəmaat artıq qorxmağa başlayıb ki, əgər hakimiyyətdə qalsam, onları fəlakətlər gözləyir. Belə olmalı deyil axı. Mən indi necə eləyim? Məncə, nahaq yerə qorxurlar. Siz onlara gətirə biləcəyiniz bütün fəlakətləri artıq gətirmişsiniz. Yəni, yenə də var. Bəli, bu faktdır ki, hazırda Ermənistanın daxili siyasətində Azərbaycanın çox böyük təsir imkanları var. Xüsusilə də indiki seçki qabağı dövrüdə. Ona görə də Paşinyan çəkizlə zindanın arasında qalıb. Bir tərəfdən Zəngəzur dəhlizinin açılmasını tələb eləyən və bu məsələdə maraqları üst-üstə düşən Azərbaycanla Rusiyanın hadisələrə geniş təsir imkanları mövcuddur. Digər tərəfdən Qərb qəti şəkildə bunu istəmir və təkcə Rusiya faktoruna görə də yox. Qərbdə bu bölgədə Türklərlə düşmən olan və daim Türkiyəyə qarşı istifadə edə biləcəkləri Ermənistan lazımdır. Amma kommunikasiyalar açılsa 10-15-20 ildən sonra bəlkə biraz tez, bəlkə biraz gec, amma xalqların arasında münasibətlər bərpa olunacaq, nifrət aradan qalxacaq. Qərb bunu əsla istəmir, çünki onda Türk faktoruna qarşı erməni adlanan silah əllərindən çıxacaq. Yeri gəlmişkən Bidenin soyqırım sözünü məhz bu il işlətməsi elə həm də bununla bağlıydı. Hazırda bölgədəki çox böyük tarixi düyünün ya çözülmə, ya da əksinə daha da dolaşma prosesi başlamaq ərəfəsindədir. Belə tarixi məqamda Azərbaycanın dolayısıyla da olsa Ermənistandakı siyasi proseslərə təsir göstərmək iqtidarında olmağı böyük faktordur. Ölkəmiz regionda tarixin istiqamətini dəyişməyi də bacaracaq gücdədir. Sadəcə bir qədər də səbirli və möhkəm olmaq lazımdır. Səbirli və möhkəm olun.